Salam dostlar, bugün sizlərlə birlikdə futbolda 3-cü klasmanda yenidən yürüyən temper almaq üçün 1 ilə 1 milyon rank arasında kasma çaşacağıq. Gördüyünüz kimi 6 qalibiyyət artı bərabərlik və 11 məğlubiyyətimiz var. Həqiqətən də çox içlər acısı, çox acıyır insan ki 11 məğlubiyyəti var. Lap başda qalibiyyətin yarısıdır toplayanda. Yəni bunları toplayanda qalibiyyət azdır. Yenə də dostlar, yetərincədir məncə. İndi 3-cü klasmandan 2-ci və 1-ci, ən yaxşısı 1-ci klasmana çıxmağa çalışacağıq. Gəlin dostlar, keçək maçı. Bəli dostlar, rəqib tapıldı. Rəqibimiz Barcelonadır. Çox güclü rəqibdir. İndi bax görək ki, rəqibin komandası necə deyir. Rəqibdə Kafu var, qapıçı var. Yəni o qədər inkişaf eləmir. Burada 100% demək olar ki, rəqibin hesabı təzədir. O 100% təzədir. 2026-da açıb hesabı, hə, milyon faiz. Dostlar, bunun kartın çoxu tanıyıram bu kartları. Çoxusu məndə var məsələn dostlar. Messi var, Şevçenko var, bu var. Məndə bu da var. Ona görə tanıyıram, məndə bu da var. Hələ məndə bu da var. Sonra məndə bu da var, bu da var məndə. Məndə bu da var, məndə bu da var. Məndə bu da var. Hələ bu Harry Kane də var. Yəni mən bunların bu rəqibimi yaxşı tanıyıram məncə. İndi öz komandamıza dönək. Burada Erling Haaland oynasın. Bonsuz yedəkdir bu. Bunu burada oynadaq. Lamine Yamal'ı bugün oynadaq. Bugün Neymar'ı bırataq və Robert Donaldin'i bırataq. Bunu da bırataq. Bunu belə çəkək. Bunu da belə çəkək. Belə. Gabriel Magalhaes. Bunu belə atdıq. Bunu da bax, belə atdıq. İndi burada Oliver Kahn, burada da bu olacaq. Burada da belə, burada da belə. Burada zərbə Neymar vursun. Burada. Bəli dostlar, komandamız hazır oldu. İndi isə gəlin dostlar, keçək maç. Bəli dostlar, maçımız başlayır. Hər iki komandaya da uğurlar diləyirik. Yaxşı olan qazansın deyirik və maçımız başlayır. İndi Neymar, Messi, Messi'den Şevçenko. İndi Donaldini top alamadı. Erling Haaland da ala bilmədi. Vinicius top aldı. Hər kəsin içində sadəcə aldı topu indi. Atır Erling Haaland'ı. Erling Haaland. Sən o boyda boyun var, o qədər sürətin var. Sən heç kim sata bilməyəcək halda. Sən niyə öz yorursan? Nəysə indi Andrew Robertson. Adi şəkildə gəlir Andrew Robertson. Ortanı da başta da ha. İndi Van Dijk. Ya Torre indi. İndi gəlirik. Ay. Toplamışdıq onu özümüzə indi. Açım. Yaraşdıramadım mən sənə. Topaz fərqlə çölə çıxır. Bəli. Oyun davam edir. Hesab 1-1'dir. Hələ ki üstün komanda yoxdur deyə demək yalan olmaz. Neymar pasını atır indi Lamine Yamal'a. Lamine Yamal qapıçının sifətinə vurur. Lamine Yamal. İndi Messi top aldıq indi. Robertson gedir.
Robertson az önce asist etmişti. Görək yeni asisti yenidən edə biləcəkmi? Andrew Robertson. Andrew abadi şəkildə gəlir. İndi bunu enisini edə biləcəyikmi görən? Offside. Bəli dostlar, top yuxarıdadır indi. Vinicius alır Erling Haaland. Erling Haaland qapıcının üzərinə vurur. Mailu Çempionlar Liqasının finalında gol vurmuşdu hətta o. Səhv xatırlamıramsa 84-cü dəqiqə olmalıydı. İndi Nakamura. Bu comeback mənə Real Madridin keçən il, daha doğrusu bundan 2 il əvvəl etdiyi comeback xatırlatdı Bayern Münchenə qarşı. İndi Donadini orada ola bilərdi, top ala bilmədi çünki sürətli idi indi rəqib. İndi rəqib gəlir amma top alırıq indi. Pas gəlir, möhtəşəm bir pas amma qapısı tutdu. İndi Virgil van Dijk. İndi Camavinga. Del Piero. Nakamura, Neymar'dan pas gəlir Erling Haaland'a. Erling Haaland top uzaqlara yollayır rəqib. İndi top bizdədir. Lamine Yamal'la gözəl bir hücum yaratdıq, amma ilk hissə bitir. Bəli dostlar, ilk hissə 2-1 hesabı ilə başa çatdı. İkinci hissədə görüşmək ümidi ilə. Sağ olun. Bəli dostlar, ikinci hissə başladı. Yenidən hər iki komandaya uğurlar diləyirik. Güclü olan qazansın deyirik. Alexandre Del Piero. Həyatı 2-0 önündə başlayan adam. Necə demişdi Hakan Şükür? Hakan Şükür yox. İndi Tony Adams. Top aldı indi attı Lamine Yamal. Biraz orada tələsdi. Del Piero. Senden özge kimsem yokturken, turna kimi bahar vaktiken, gel eşkimin ezel bəxtiken, gel sevgilim gel. Senden özge kimsem yokturken, turna kimi bahar vaktiken, gel eşkimin ezel bəxtiken, gel sevgilim gel. İndi Donadini top itirdi. İtirəcək mi görən topu? Hasan itirəcək görən. Del Piero gəlir. Del Piero zərbə indirməyi düşünür. Bir dəfə olan şey heç vaxt ikinci dəfə olmaz, bunu unutma dostum. Erling Haaland. Tony Adams. De pasını hatırlamayım ama orada Cülyeme koymadı. De zərbə indirilir ama icazə vermədi indi. Çox qəşəng bir fürsət var əlimizdə. Çox qəşəng orta imkanı. Zərbə ama olmadı. Vinicius hakim. Öyle girdilər ki yazığa. Yazığın ayağı sındı. Yazığın ayağını məhv etdilər. Yazıq futbol karyası bitti bununla. İndi Andrew Robertson ortanı açır. Adam tapılmadı. İndi Lamine Yamal atır Dani Hüseyin'e. Dani Hüseyin topu düşür. Nakamura, Donadini. İndi Neymar, Magalhaes, Shevchenko. Ay mən neynədim axı? Mən neynədim ayda? Topu qabağa düşürük. Erling Haaland. Lamine Yamal. Onsu dəyişikliyinə getmək istəyirik deyirik hakimə. İndi Tony Adams. Lamine Yamal.
İndi Nakamura ortanı açtı. Erling Haaland! Hesab 3 şeydir. İndi isə dostlar əvəzləmələr edirik. Mütləq lazımdır bizə əvəzləmə. Əvəzləmə olmazsa olmazımızdır dostlar. Bura. Kylian bura. Son olaraq da şimdi qoyaq bura qoyaq. Tamam. Amma indi yerində olsunlar elə. Bəli dostlar əvəzləməmiz belə oldu. İndi isə dostlar gəlin keçək maçımıza. Gəlin dostlar geri dönək maça. 13 dəfə əvəzlənməsi edildi. İndi 82-ci dəqiqədir. İmimi defans alırıq oyunu. Dejan Hüseyin, Gulyemi, indi Raul, Del Piero, Raul. İndi rəqib gəlir amma icazə verməməliyik orada. İcazə verməyək. İndi pas atırıq Michael Owen nələr baş verir? Doğunun 90-cı dəqiqəsində hesab 4-2 olur əziz izləyicilər. Artıq rəqibin heç bir şansı qalmayıb. İndi geri oynayırıq. Atırıq bura. Və oyun 4-3 bitir. Bitti bu mübarizə. Bitti bu qarşı durma. Bitti bu bitməz 90 dəqiqə və oyun 4-3 qutardı. O qol olmasaydı bəlkə də o Michael Owen'ın vurduğu. Bəlkə də o da bilməzdi. Bütün hər şey onun sayəsində baş verdi. İndi isə dostlar gəlin keçək 3-cü maçımıza. Bəli, oyunumuz başlayır. Rəqibimiz Pesatov nəysə. Rəqib Taylandlıya oxşayır 100%. Mən altdan elə gördüm. Bizim komandamız belədir. Birazcık da son dokunuşları edək. İndi Steven Gerrard'ı belə qoyaq. Daha rahat olması üçün komandamızın. Virtual da belə qoyaq. Bunu da buradan bunu seçirik, bəli. Daha sonra isə buradan seçirik. Kimi oynadıq? Hakikaten dostlar çoxlu oyuncu var. Bilmirəm kim oynadı. Malum deyil bir-birinə burada. Çox qəşəng oyuncular var komandamızda, amma bilmirik kim oynadıq. Yəni o duruma gəlmişik. Hər zaman belə olsun deyirik. İndi mən düşünürəm ki, məncə belə olsun komandamız. Məncə tamam dostlar belə eləyək. Tony Adams yox. Geri qoyaq Tony Adams'ı. Məncə Gabriel oynatmayaq dostlar. Mən onu ortan açıram, onu heç görmürəm heç yerdə. Yoxa çıxır sanki dostlar, ona görə də onu oynatmayacam. O mənə çox qızışdırır, hissləndirir o məni. Başımı oynasacaq kimi gəlir. Burada dostlar bunu atıraq, burada bunu atıraq, son olaraq da bura. Batistuta bundan daha yaxşıdır. Bəli dostlar, komandamızın son halı belə oldu, gördüyünüz kimi. Rəqibini də göstərim sizə. Rəqibimiz də belədir. Həqiqətən düzdür. İndi dostlar, gəlin keçək maçımıza. Bəli dostlar, oyunumuz başlayır. Hər iki komandaya uğurlar diləyirik. Güclü olan qazansın deyirik. Və maçımız başlayır. İndi Raul top bitirdi. Amma indi Donadini atır. İndi Raul top ala bilmədi yenə. İndi top alır Kevin De Bruyne. İndi Neymar, niyə onu atırsan axı? Mən onu atmadım axı. Neysə, İndi Donadini aldı topu. Raul'dan Gareth Bale'a. Gareth Bale. Top az fərqlə çölə çıxır.
Bəli dostlar, Oliver Kahn oyuna başladır. Oyunda 9-cu dəqiqə davam edir. Hələ də hesab açılmayıb. İndi McAllister. Batistuta, ayda, çaş yuxarıya getməyərdim, aşağıda qalardım elə. İndi Batistuta. Təşəkkürlər Batistuta. İndi pasımızı atırıq indi Batistutaya. Bugün görək double eləyə biləcəkmi? İndi Dani olma gəlir. Dani olma qapıcı Oliver Kahn. Qapıcı Oliver Kahn. İndi rəqib korner vuracaq. Orkun Kökçü. Soldan korneri yoxlayacaq. Yox. Atdı da pasını. İndi rəqibin Batistutası bu günlər o qədər yaxşı oynaya bilməyəcək mənim fikrimcə, zənnimcə. İndi o qədər də yaxşı olunmadı pas. Bizim komandamızda biraz da olsa yoxsulluq çəkirik pas məsələsində. İndi rəqib dirək bizim komandamızın imdadına çatır. İndi bu gün görək asist edə biləcəkmi qolun yanında? Bir qol, bir asist. Məncə bir qol, bir asist bir futbolçu üçün en gözəl günlərdən biri olar. İndi Virgil van Dijk. İndi pasını atır Gareth Bale. Albert Ferrer, Raul. İndi Dani Olmo, Orkun Kökçü, indi Shevchenko, Donadini. Yaxşı keçməli orada pas indi. Shevchenko. İndi Robertson. Çox qəşəng bir fikrim var mənim burada deyirəm. Penalti bu. Hakim penal. Penalti. İndi görək kim vuracaq. Mən qapıçı ilə vuracağam, qapıçı. Net qapıçı dostlar. Qapıçı ilə vuraq görək nə olacaq. Qapıçı. Oliver Kahn vs Oliver Kahn. Uşaqlar, sol, sağ, yoxsa orta. Mənim fikrimcə sol. Sola vururam. Looking at me, I got me to say you want me. When you gonna give it up to me? Because your body enticing me, making me want it. When you gonna give it up to me? Gözəməkdən belim ağrıdı. Nə yalan deyim. Yoruldum artıq. Hesab 2-0 oldu ha dostlar. Rahatladım artıq. Əmin ola bilərəm ki, rəqib comeback edə bilməyəcək. İndi Raul. Batistuta. İcazə verməməliyik Batistuta'nın getməsinə. Hakim görək nə deyəcək. Hakim bu fola qarşı qırmızı vərəqə. Hakim qırmızı vərəqə deyir bu fola. Dostlar, mən hakimin oradan gəldiyini bildiyim üçün oradan bilirəm ki, qırmızı vərəqə deyəcək. Hakim qırmızı vərəqəni təyin edir. Şokdayam. Qırmızı vərəqəli olmayan, əslində sarı vərəqəli olan bir pozisyonda hakim qırmızı kartı çıxartdı. Şok. Yəni hakimi dostlar tənqid eləyərsiniz YouTube hesabında. Boşluq verdikcə bunlar da qudurur. İndi Raul, ay, qapısını çıxartma. Raul gəlir, Raul.
dostlar, yəni görürsüz də dostlar momentumu. Yəni o ilk gol, ikinci golda, yəni hakim bilər eləyir də dostlar momentum olsun deyə. Yəni anlada bildimizsə dostlar. Yəni momentum istəyir ki, momentum olsun, Rəsul uduzsun. İzləyicinin yanında, yəni nə bilim belə. Yəni ona görə də bilərək məncə olur belə ədalətsizliklər. Hakimə çox ədalətsizlik eləyir. İndi Kevin De Bruyne pas atır. Burada bizim ürəyimizdəsən. Gabriel Bastos unutma. Unutma ki sən bizim qəlbimizdən heç falan çıxmayacaqsan. İndi Shevchenko. Onsuz bu günləri çoxlu gol atıb, özü də yorulub. 2-dən gol vurub. Hətta səhv etmirəmsə 3-cü goldur bu. Onun bugünkü golu. Hat-trick eləyib deyəsən. Neysə, indi Shevchenko qapıçı. Qapıçı Oliver Kahn. Ayda. Görürsünüz dostlar, topu yığınının uzbatından uduzuram. Comeback gelir, comeback. No problem. Comeback. Hadi dördüncü gol. Hadi. Ayda. Şimdi Raul ceza vermeyecek. Okay. Şimdi De Bruyne. Neymar, De Bruyne. Kevin De Bruyne yerde sürütləndi. Orada mı sürütlədi? Hakim var ha, o qədər belə ədalətsizlik eləyiblər ki. Aha. Andrew Robertson. Hakim. İndi Lionel Messi. Raul. İndi Gareth Bale. İndi Lionel Messi, Orkun Kökçü, Batistuta, Raul. İndi uzaqlaşdıraq topu. Topu əlimizə gəldikcə uzaqlaşdıraq mənim fikrimcə. Mənim ən yaxşı sizə ideyam budur. İndi açım. Top ayağımıza düşən kimi uzaqlaşdırın bu xəttə. Yo. Top uzaqlaşır. Uzaq. Uzaqlardan iraq. Rəqib səhv elədi orada. Orada patladı da rəqib. Gözlə. Belə Ayda. İndi ay. Ayda. Mən bilərəm bu son dəqiqə eləyirdi. Bizim dostlar hesab 4-4 olsun. Amma hakim bilər elədi orası heç. Oran bilirəm ki, onu bilər elədi. Bəli dostlar, oyun 4-4 qutarır. Yaxşı oyun oldu məncəsində. Xoşunuza gəldiysə like atıb abunə olmağı unutmayın. Sağ olun, salamat.